çiğid əkini deməli, bütün artıq qulluqlar tətbiq olunmaqla operasiyalara gedmişdir. Deməli, becərmə dövründə bütün qulluqlar vaxtında aparılmışdır, qulluq olunmuşdur. Deməli, dövlət tərəfindən verilən dəstək və sonra dövlət aqrar inkişaf məcəlləri mütəxəssisləri tərəfindən maarifləndirmə işi, təbuat işləri aparıldığı üçün sahələrdə bol məhsul yetişdirilib, hal-hazırda məhsul boldur. Düzdür, müəyyən çətinlər olub, ancaq fermerlər o çətinlərə sinə gəliblər, o çətinlər ram eliblər və bol məhsul yetişdiriblər. Ötən il təsərrüfatımızda 40 hektar sahədə pambıq əkini aparmışıq və həmin sahələrdən 42 sentiner məhsul toplayıb dövlətə təhvil vermişik. Bu il isə 37 hektar sahədə əkin aparılıb və hal-hazırda gördüyünüz kimi aqrotexniki qaydalara riayət edərək yüksək məhsullarlı məhsul əldə etməyə nail olub. Hal-hazırda bir neçə günə pambıq sahələrində defolasiya işlərinə başlayacaq və 10 gün müddətin ötürdüyüdən sonra yığım işlərinə başlanılacaq. Rayon ərazisində 6849 hektar sahədə pambıq əkini aparılmışdır. Pambıq sahələri arat olunmuş, birinci su ilə təmin olunmuş, ikinci suvarma yekunlaşmaq üzrədir. Üçüncü sudan isə 2700 hektar sahədə suvarma aparılmışdır.